geyler! Allah'tan ana olan milli hukumet! Yeniden stüdyodayıq. Stüdyoda mən Şöhrət Eldənizdir. Böyük qayıdış. 44 günlük müharibədən sonra, qələbə qazandıqdan sonra və bir günlük antiterror əməliyyatından sonra Azərbaycan millətinin və Azərbaycan dövlətinin bir nömrəli mövzusuna çevrilmiş bir termindir. Sevinçli bir qayğı da, sevinçli yaradan bir fikirdir. Böyük qayıdış. Böyük qayıdışı da həyata keçirmək üçün dövlət və millət əl-ələ verərək barbarlar tərəfindən darmadağın ilə Qarabağı yenidən qurur və yenidən qururuq. Artıq Ağaliyə, Füzuliyə, Cəbrailə vətəndaşlar geri qayıdır. Laçına geri qayıdır, Şuşaya geri qayıdır. Yeni obyektlər tikilir, şəhərlər yenidən salınır. 7 milyarddan çox pul xərclənib, növbəti il daha çox pul xərclənəcəyi gözlənilir. Və bütün cəmaatımızı, qasqın düşən bütün cəmaatımızı yenidən Qarabağa yığırıq. Bu barədə söhbət etmək üçün studiyamıza millət vəkili Ceyhun Məhmədov dəvət etmişik. Ceyhun müəllim, buradasınız. Ceyhun müəllim, xoş gördük. Xoş gördük. Ceyhun müəllim, Cəbrəldən maraqlı bir süreç hazırlamışıq. Ona baxaq və sizinlə yəqin ki, fikirlərimi eşitdiniz və sizinlə həmin fikirləri davam etdirək. Oldu. Tamam, axşam. Ceyhun müəllim, studiyada. Ceyhun müəllim, bayaq mən fikir bildirdim. Böyük qayıdış termini bugün Azərbaycan millətinin və dövlətinin bir nümrəli prioritet fikridir. Və bu millətimizi, Qarabağlıları, Qarabağ ətrafında yaşayan insanlarımızı, rayonlarımızı bərpa edib cəmaatı geri qaytarmaq üçün böyük bir işlər görülür, böyük bir tikinti gedir. Kifayət qədər maliyyə ayrılıb, millət və dövlət bir yerdə bu işin öhdəsini öz boynuna götürübdür. Amma cəmaatı qaytarmaqla bir yanaşı müəssisələr də yaradılmalıdır, iş yerləri də açılmalıdır. Bax, bugünkü bayaq gördüyümüz süjetdə Cəbrailədə açılan o iş yerlərinin çox böyük bir əhəmiyyəti və çox böyük bir xeyri var. Nə baxımdan ki, yəni insanlarımız, vətəndaşlarımız getməyə, ora gedib orada yaşamağa stimuldur. Siz məlumatda insansınız, buranın deputatsınız, millət vəkilisiniz, büdcədəki vəziyyətdən xəbərdarsınız, müzakirələr aparırsınız. Biz bu işin öhdəsinə layiqincə gəlirikmi və gəliriksə bu iş proses nə vaxta qədər davam edəcək? Siz bu hadisələrə, bu proseslərə necə qiymət verirsiniz?
Əlbəttə, biz ümumi prosesə baxanda mən hesab edirəm ki, ötən 3 ilə nəzər salmalıyıq. Əslində bu torpaqlar azad olunarkən müxtəlif yanaşmalar var idi və yanaşmalardan da biri ondan ibarət idi ki, hansı müddətə və neçə ilə bu ərazilər bərpa olunacaq və proqnoz ondan ibarət idi ki, bu proses 5 il, 10 il və daha çox çəkə bilər. Amma baxın, artıq 3 il keçib, bugün Zəngilanın Ağalı kəndində artıq insanlarımız yaşayır, Laçında yaşayır, Füzulidə yaşayır. Artıq gələn ildən Cəbrayıla da bizim insanlarımız köçəcək. Şuşa, Azərbaycanın bütün işğaldan azad olunmuş ərazilərində sözün həqiqi mənasında böyük qayıdış prosesi sürətlə həyata keçirilir. Bir neçə havalimanının tikilməsi, yeni müəssisələrin yaradılması, bütün bunlar onu göstərir ki, biz ən qısa müddətdə bu işləri həyata keçiririk. Yəni bəzən biz deyə bilərik ki, bəzi bölgələrimizdə hətta 24 saat iş gedir. Yəni bu gün yol infrastrukturu ən yüksək səviyyədə, elektrik stansiyaları qurulur. Bu gün yeni müəssisələr yaradılır və o anlamda mən hesab edirəm ki, Cənab Prezidentin rəhbərliyi ilə Azərbaycan bu prosesi çox sürətlə həyata keçirir və biz artıq ən qısa müddətdə ora qayıdacağımıza əminik. O cümlədən Cəbrayılda da bu iş həyata keçirilir və Cəbrayılın özündə binalar tikilir. Mən bir neçə gün bundan əvvəl orada idim. Bir neçə kənddə də tikinti aparılır və o mənada bizim düşünürəm ki, gördüyümüz işlər ən maksimum dərəcədə ölkə rəhbərliyi səviyyəsində bu prosesin sürətlə həyata keçirilməsi üçün biz çalışırıq. Burada sizin sualınızın digər tərəfinə gəldikdə isə, bugün hamımız bilməliyik ki, ölkə rəhbərliyinin də yəni yanaşması ondan ibarətdir ki, biz insanları ora köçürürük. Amma bugün bu insanların işlə təmin olunması üçün də dövlət çox ciddi addımlar atır. Misal üçün, siz Cozuq Mərcanlını göstərdiniz. Bugün Cəbrayılın özündə region üçün, ölkəmiz üçün xüsusi əhəmiyyət daşıyan Araz Vadisi iqtisadi zonası yaradılar. Burada artıq bir neçə zavod, fabrik inşa olunub və burada bu prosesin paralel aparılması üçün dövlət bütün işləri görür və ona görə də əhalinin də işlə təmin olunması məsələsi bugün bir nömrəli prioritet bir vəzifədir. Yəni ora köçürülən insanların orada daimi qalması üçün, orada işlə təmin olunması üçün də dövlət bütün addımları atır. Əsas hədəf və məqsəd, yəni dayanıqlı, davamlı inkişafın təmin olunması və eyni zamanda insanlarımızın işlə də təmin olunmasıdır. Araz iqtisadi zonası dediniz. Orada birgə müəssisələr olacaq mı? Xarici şirkətlərin fəaliyyəti mümkün olacaq mı? Yəni bu aspektdə planlar böyükdürmü? Əlbəttə, plan çox böyükdür. Araz iqtisadi zonası Cəbrayılda yaradılsa da, bu təkcə Cəbrayıl üçün nəzərdə tutulmuyor. Bu eyni zamanda nəzərdə tutulubdur bütün ölkə üçün və o ərazi və bölgə üçün. Yəni burada artıq KAMAZ-la birgə servis mərkəzi, İmprotex şirkətinin orada fəaliyyəti. Yəni bura iqtisadi bir zonadır və bu zonada artıq bir neçə şirkət fəaliyyət göstərir və yeni şirkətlərin cəlb olunması üçün də addımlar atılır. Yəni burada çoxlu sayda insanın işlə təmin olunması, avtomobil təmiri, avtomobillərin yığılması, eləcə də digər istehsalat müəssisələrinin yaradılması nəzərdə tutulur, hansı ki bugün müxtəlif şirkətlərlə, həm Azərbaycan şirkətləri ilə, həm də xarici şirkətlərlə İqtisadiyyat Nazirliyi danışıqlar aparır və bu zonanın, bu parkın çox böyük hədəfləri var və məqsədləri var və bu təkcə Cəbrayılda yaşayan insanların yox, eləcə də ətraf bölgədə, kəndlərdə, rayonlarda yaşayan insanların da işlə təmin olunmasına öz ciddi töhfəsini verəcək. Hazırda bununla bağlı çox böyük orada işlər görülür. Yəni hansı yeni istehsalat müəssisələri yaradıla bilər, onunla bağlı addımlar atılır. Bugün Cəbrayılda müzakirə olunan məsələlərdən biri
BP ilə birgə Günəş Elektrik Stansiyasının inşa olunmasıdır ki, bu artıq bu istiqamətdə bir müddətdə danışıqlar gedir və o mənada xeyli proseslər başlayıb, xeyli addımlar atıb və gələcəkdə də addımların atılmasına davam ediləcək. Deməli, Cəbrayıl həm də bir kənd təsərrüfatı rayonuydu. Elə əvvəldən böyük bir kənd təsərrüfatı mövcud idi. Kənd təsərrüfatından bağlı hansısa bir planlar, proyektlər varmı və bu sahədə addımlar atılacaqmı? Yəni, Qarabağ, ümumiyyətlə Qarabağ zonası, Qarabağ sahə zonası həm də kənd təsərrüfatı üçün çox əlverişlidir. Həm heyvandarlıq, həm də kənd təsərrüfatı üçün. Bəli, sizin də qeyd etdiyiniz kimi, Cəbrayıl əvvəlki dövrdə kənd təsərrüfatı burada kifayət qədər inkişaf etmişdi. Əsas üzümçülükdür, taxılçılıqdır, baramaçılıqdır. Eyni zamanda Cəbrayıldə bütün bunlarla yanaşı heyvandarlıq da kifayət qədər inkişaf etmişdi. Və bugün Cəbrayıldə hələ ki tam insanlarımız ora qayıtmadığına görə ərazilərin boş qalmaması üçün torpaqlar böyük şirkətlərə verilib, Azərbaycan şirkətlərinə və bugün Cəbrayılın münbit torpaqlarında əkin həyata keçirilir. Yəni, burada taxıl əkilir, gələcəkdə müxtəlif meyvə bağlarının salınması planlaşdırılır. Yəni, bugün bu məsələ də prioritet olaraq gündəmdə ki, Cəbrayılın kənd təsərrüfatı, ənənələri özünə qayıdacaq. Eyni zamanda burada heyvandarlıq və digər sahələrdə də çox böyük perspektivlər var, turizm üçün perspektivlər var. Bütün bunların hamısı o bölgədə fəaliyyət göstərmək istəyən müəssisələrlə, şirkətlərlə, iş adamları ilə, ayrı-ayrı dövlətlərlə müzakirə olunur və düşünürəm ki, bu da bütövlükdə bölgənin inkişafına öz ciddi töhfəsini yaxın vaxtlarda verəcək. Cəmil, belə bir sual verim ki, indiyə qədər açıqlama oldu ki, indiyə qədər 7 milyarda yaxın investisiya pul qoyulubdur oranın ikincisi üçün. Növbəti gələn il büdcəsi üçün bu barədə məlumat, yeni məlumatlar varmı? Yeni xərclər, yeni planlara, yeni əlavə pulların ayrılması, həmin pulun artırılması gözlənilirmi? Bu barədə nə məlumat verərdiniz? Bilirsiniz ki, hazırda büdcə parlamentə daxil olubdur və bugün eləcə də sabah geniş müzakirələr aparılması planlaşdırılır. Yəni, artıq bugün bəzi məlumatlar da bölgəyə getdi. Növbəti ildə bu maliyyə vəsaitinin daha da artırılması nəzərdə tutulur. Çünki növbəti ildə demək olar ki, bütün bölgələrdə tikinti inşaat işlərinə başlanması nəzərdə tutulur. İndi biz təhlükəsizliklə bağlı məsələləri təmin etmişik. Artıq qeyd etdim Cəbrayıldə. Yəni, Zəngilanın digər bölgələrində Qubadlıdır və o mənada növbəti ildə büdcənin daha da artırılması planlaşdırılır. Çünki biz daha çox və daha böyük quruculuq, abadlıq işləri həyata keçirməyə planlaşdırırıq. Və müzakirələrdən sonra əlbəttə ki, bu büdcə barədə məlumat veriləcək və bilirsiniz ki, əvvəlki dövrdə ehtiyac yarandıqda da biz ilin ortasında büdcəyə yenidən baxıb müəyyən dəyişikliklər etmişdik. Yəni, bugün planlaşdırma aparılıb və əgər əlavə maliyyə vəsaitinə ehtiyac olarsa, bununla bağlı yenidən büdcəyə baxılıb müəyyən addımlar atılacaq. Amma bugün konkret planlar var ki, Cəbrayılda hansı işlər görüləcək, onun üçün pul ayrılıb. Eləcə də Füzulidir, eləcə də Şuşadır. Yəni, bu il daha böyük quruculuq, abadlıq işləri nəzərdə tutulur və ona görə də maliyyə vəsaitinin artırılması da nəzərdə tutulur. Və sonuncu sual, bayaq yaxşı bir fikir, yaxşı bir informasiya verdiniz ki, Cəbrayıldə siz olursunuz və çox güman ki, gələn Cəbrayılların bir qismi qayıda biləcək. O qismini hansı, nə qədərə bölə bilərik, belə deyək, Cəbrayılın hansı hissələri, kəndləri hazır olacaq, yoxsa rayon mərkəzi özü hazır olacaq ki, cəmaat geri qayıdacaq. Biraz buna da bir proqnoz verərdiniz. Peki, hazırda Cəbrayıl, yəni rayonunun mərkəzində bugün siz də o süjetləri təqdim edirsiniz. Hazırda yəni 31 binada tikinti quruculuq işləri aparılır.
Şükürbəli kəndində yaxın vaxtda bu işlərin görülməsi nəzərdə tutulur, Horovluda görülməsi nəzərdə tutulur və mərhələli şəkildə digər, yəni Xudafərin və digər kəndlərimizlə də bağlı müəyyən planlar var. Yəni növbəti mərhələdə, yəni burada növbəti ildə artıq bizim insanlarımız, bizim oradan olan vətəndaşlarımız Cəbrailə köçəcəklər və plan ondan ibarətdir ki, gələn tədris ilində artıq Cəbrail məktəbi də hazır olacaq və bizim övladlarımız, bizim insanlarımızın övladları həmin məktəbdə təhsil alacaqlar. Yəni plan ondan ibarətdir ki, artıq növbəti ilin ortalarında bəzi yanaşmalar ondan ibarətdir ki, aprel, may aylarından artıq bəzi binaların hazır olması nəzərdə tutulub və insanların köçürülməsi planlaşdırılır. Yəni plana əsasən biz Füzulidə bunu gördük. Növbəti ildə Cəbrailədə də insanların qayıtması planı var. Yəni burada ilkin mərhələdə yəni 1000 ətrafı insanların köçürülməsi planlaşdırılır. Sonra da əlbəttə ki, burada genişləndirmə işləri həyata keçiriləcək və mərhələli şəkildə biz bu işləri görəcəyik və burada bir də nəzər almalıyıq ki, könüllülük prinsipi əsasında bu işlər həyata keçirilir. Başlanğıc üçün hesab edirəm ki, bu çox önəmlidir. İndi siz planı təqdim edirsiniz, Cəbrailin baş planı hazırdır. Evet. İlkin olaraq binalar tikilir və yavaş-yavaş digər istiqamətdə də işlərin aparılması planlaşdırılır. Deməli, bu sonuncu sualdır. Bir danışığınızdan bir sual çıxdı. Qarabağ iqtisadi zonasında ümumiyyətlə o bölgədə ali təhsil müəssisələrinin tikintisi, orada ali təhsil müəssisələrinin olması fikri varmı? Belə bir ideya mövcuddurmu və yaxud da ki olacaqmı? Bir dənə də bu suala cavab verin yekun aşaq. Yəni olacaq əlbəttə. Yəni Ağdamda universitetin yaradılması planlaşdırılır. Artıq bununla bağlı ciddi işlər gedir. Eləcə də digər bölgələrimizdə də bu məsələyə baxılır. Peşə məktəblərinin yaradılması məsələsinə də baxılır. Yəni bu istiqamətdə də işlər görülür. İndi artıq Xankəndi bizdədir. Bilirsiniz ki, orada da zamanında bizim təhsil müəssisəmiz fəaliyyət göstərirdi. Bugün dövlət bütün bu prosesləri, bütün bu mərhələləri bir-bir təhlil edir, analiz edir və o mənada qarşıda bir çox mühüm planlar var. Və yeri gəlmişkən bir dənə də məsələyə mən qısa fikir bildirim, başlanışda məlumat olmadı. Mən çox bəyəndim bizim yəni universitetimizin gənclərinin Cəbrailə səfərini, Cəbraildə o quruculuq işlərlə tanış olmalarını, kəhrizin bərpasını görmələrini hesab edirəm ki, bax, bu məsələlər də önəmlidir. Gənclərin ora getməsi, oradakı işlərlə tanış olması, gələcəkdə orada fəaliyyət göstərməsi baxımından da bu cür tədbirlər xüsusi əhəmiyyət daşıyır. Çox sağ olun, Ceyhun müəllim. Xatırladım ki, studiyamızın qonağı millət vəkili Ceyhun Məmmədovdur. Təbii, mən də Ceyhun müəllim dediyinə qatılıram. Ora daha çox gənclərimizi daha çox ora səfərlərini təşkil etmək, gənclərimizi aparıb oraları göstərmək, quruculuq işlərini göstərmək, tikilən böyük və müasir komplekslərin görmələri, yenidən qurmanın yenidən bərpa olunan şəhərlərimizi görmələri, onların da həmin bölgəyə gedib yaşamaq həvəsini, orada gedib işləmək həvəsini, orada gedib təhsil almaq həvəsini daha da artıracaqdır. Bununla da bugünkü verilişimiz sona çatdı. Sağ olun, növbəti görüşlərə qədər. Ne geyler? Anlattın! Anlattın!